Azərbaycanda elektron hökumətə keçidlə bağlı islahatlar davam edir. Bakı Dövlət Universitetində prezident yanında qeyri-hökumət təşkilatlarına dəstək şurasının yeni brendi olan SELİS, sürətli əlaqələndirmə və layihələrin idarə etmə sistemi adlı vətəndaş layihəsinin təqdimatı olub. SELİS xidmətinin üstünlükləri təkcə qeyri-hökumət təşkilatları üçün müsbət nəticələrlə kifayətlənmir. Müxtəlif hesabat və monitorinqlərin aparılması, layihələrin nəticələri haqqında məlumatların avtomatik formada əldə olunması, əlavə vaxt itkisinin aradan qaldırılmasına xidmət edəcək. Vətəndaş cəmiyyətləri də heç bir mane olmadan və vaxt itkisinə yol vermədən qurumla elektron şəkildə əməkdaşlıqlarını davam etdirirlər. Tədbirdə gənclərin də aktiv olması və şura ilə əməkdaşlığı təklif edilib. Məsələ verəm ki, bu bütövlükdə Cənab Prezidentin ölkədə apardığı islahatların tərkib hissəsi kimi qəbul olunmalıdır. Cənab Prezidentin bir tapşırığı var ki, dövlət qurumları elektron hökumətə keçsin, öz fəaliyyətlərində maksimum şəffaflığı, aşkarlığı təmin etsin, vətəndaşların rəy və tövsiyələri nəzərə alsın. Məlumat üçün deyim ki, may ayının 13-dən iyun ayının 7-sinə qədər bu proses açıq olacaqdır və onlayn rejimdə istənilən layihəni vətəndaşlarımız maliyyələşdirmək üçün tövsiyəsini bildirmək imkanına malik olacaqlar.